Küçüye baxara, baxara, bu küçü də küçü var. Arxada gördüyümüz bina Qudaş şəhər 2 saylı körpələr evidir. Bu da körpələr evinin yəni arxasında yerləşən zibilxanadır. Bura yəni Qudaş şəhəri yaşayış məntəqəsidir. Cəmaatın keçdiyi yol. Mağaza. Market. Böyük bir marketdir, bəli. Yəni buradakı zibilxanadır. Yəni dəfələrlə müraciət olunub adiyyatı qurumlara. Yəni heç bir tədbir görmürlər. Yəni biz dəfələrlə bildirmişik ki, hətta gətirin kameralar və yerləşdirin. Yəni zibil atan adam cərimə olunsun. Kamera yerləşdirmək istəməsələr belə marketin yəni ki, müşahidə kameraları var. Onunla belə baxa bilərlər. Uşaqlar burada bağçaya gəlir, söz attı, bağçadır. Gəl sana, üçkündə, vallaha, daha nə etdirsə, bir avırsılır. Sağ ol, sağ ol. Yaşayış məntəqəsidir, bəli. Uşaqlar bizim gələcəyimizdir. Uşaqlar bizim gələcəyimiz deyirlər, ancaq gələcəyimiz yəni, zibillik, natəmizlik içində böyüyür. Özünüzü təqdim edin. Mən özüm yaşayıram burada. Bu zibilxananın düz 5 metrində. Başdı 5 metrə 10 metrində mən yaşayıram. Bir də zibilxana üzə yanında da 5 metri bağçadır. Bu yanda da böyük market var. Cəmaət gəlib gedir. Zibildəki gecə gündüz düşdü, vururlar burada cəmaəti zəhərləmə, mındarlıq, it, hər şey burada zibilxanadadır. Bütün şollardan tutmuş o bir də xudatın yarısı gəlib buraya atıb gəlib. Nə cərimə var, nə bir şey var. Bir dənə tikiliş var idi burada tikmişdilər. Mən evdim elektrik stansiya tikirlər, nə edirlər? Arxası var zibilxana tikirlənmiş. Götürüb bunu aparıblar ki, göy ki, biz zibilxananı buradan apardıq yalanla. Amma yenə də həmin qazlı traktor təyinə getirib zibilxananı tuturlar. Gecə gündüz zibil, i, toz, biyabırçılıq da alıb gedir. Bəs salam. Mənim sözüm budur. Dəfələrlə də şəhər səvətlə, kamilan idarənin müdürlə, nə bilimlər, nə qədər demişib, mənə müraciətlə xara ataq zibilxananı. Deyirəm, mən şəhər səvət işləyirəm, mən kamilan işləyirəm, mən icra işləyirəm. Siz bilər sarar zibilxananı, bax, sağ yanı zibilxananla, dəfələrlə müraciətləmişəm. Xeyri də yoxdur. Gəlin, xarışıram, tədbir görün. Sağ olun, çox sağ olun. Baxın, gördüyünüz kimi yaşayış məndəqəsi, uşaqlar.